Qırğızıstan Prezidenti Sadır Japarov Dövlət Dili və Dil Siyasəti üzrə Milli Komissiyanın sədrini sərt tənqid edib. Prezident onu dil siyasəti, xüsusən də Qırğızcanın latın dilinə tərcüməsi ilə bağlı ehtiyatsız bəyanatlardan çəkinməyə çağırıb. Bu barədə danışmaq tezdir. Kiril əlifbasında dövlət dilini lazımi səviyyədə bilmədən latın əlifbasına keçiddən söhbət gedə bilməz. İndi bir sual qaldırılır. Dövlət dilinin inkişafı Kiril əlifbasında davam etdirilməlidir, deyə Prezident qeyd edib əziz tamaşaçılar. İndi deyir ki, bu sual qaldırılmır və biz latın dilinə, latın əlifbasına daha doğrusu transliterasiya etmirik. Hazırda Kiril əlifbası ilə davam etməliyik.